Respublika Perinatal Mərkəzində baş vermiş yanğın hadisəsi ilə bağlı təbib tərəfindən xəstələrin dərhal təxliyəsində başlanmışdır. Nəzərinizə çatdırım ki, 60 uşaq təbib tabili 6 tibb müəssisəsinə təxliyə olunmuşdur. Həmin uşaqların yanıq əsarəti və yaxud tüstünə boğulma diaqnozları yoxdur. Nəzərinizə çatdırım ki, Respublika Perinatal Mərkəzi 3-cü səviyyəli doğum tibb müəssisəsidir və buradakı uşaqlar ya vaxtından əvvəl doğulmuş uşaqlardır, ya öncədən yanaşı gedən patologiyaları olan uşaqlardır və təxliyə ilə bağlı hər hansı bir ağırlaşma faktı baş verməmişdir. Hazırda vəziyyətləri stabildir. Təbibin icraçı direktorunun Cənab Vüqar Qurbanovun tapşırığına əsasən həm Respublika Perinatal Mərkəzinin həkimləri, həm təbibin adiyyəti struktur bölmələrinin əməkdaşları həmin tibb müəssisələrinə göndəriliblər və xəstələrin vəziyyəti tam nəzarətdədir. İstər dərman preparatları tərəfindən, istər avadanlıq tərəfindən, istər onların qidalanması tərəfindən heç bir problemimiz yoxdur və müalicələri davam etdirilir.